Amerika Birləşmiş Ştatları və Yaponiyanın silahlı qüvvələri Tayvanda hərbi böhran baş verdiyi təqdirdə dekabr ayında birgə əməliyyatların həyata keçirilməsi üçün ilkin plan hazırlığına başlayıb. Bu barədə Kyodo agentliyi məlumat yayıb. Bu məlumata əsasən xüsusilə Filippin və bu bölgəyə yaxın cənub-qərb Yapon adalarında ABŞ-nin raket qüvvələri və xüsusi istehkam bölmələrinin yerləşdirilməsi planlaşdırılır. Əgər Tayvan yaxınlığında böhran yaranarsa, bu geniş ərazi hərbi əməliyyatlar meydanına çevriləcək. Yaponiyanın Kagoshima prefekturası ilə Okinawa prefekturasının cənub-qərbindəki adalarda ABŞ-nin dəniz piyadaları korpusunun sahil alayının müxtəlif bölmələri yerləşdiriləcək. Filippinin şimalında isə paralel olaraq Amerika raket bölmələri, kosmik rabitə və rəhbərlik, həmçinin kiber və elektron müharibə qrupları yerləşdiriləcək.